Elə dərddir ki, gözlər o dərdin aynası olar. Şəhid ataları ona görə çox zaman baxışlarını yayındırırlar. Məğrur şəhid ataları daxilən acıya yenik düşsələr də məğrur duruşlarından ödünc vermirlər. Bugün həmin atalar tədbirimizdə iştirak edirlər. Mən ad çəkib ayrı seçkilik etmək istəmirəm. Ancaq kimin sözü varsa, zəhmət olmasa buyursun səhnəyə. Hazırlanmasında əmək olun, zəhmət olmuşlar, hər dilə başlamaq yaxarı sizə, Məhul mənim sizə, Şahin mənim sizə çox dəziyyətiniz. Bunlar elə belə əsrə gələn işlər deyil. Bunlar düzdür bugün. Görkəm üçün adi sayılar, adi görkəm. Ancaq bunu əsrə gətirmək üçün nə qədər əziyyət, zəhmət çəkmiş insanlar, onlara hər birimiz minnətdarıq. Sağ olsun, belə vətənə bağlı olan insanlara, şəhid ailələri rastlaşırlar, onlar təsəlli tapır ki, şəhidləri dəyərməyən, dəyərləndirənlər var imiş insan. Düzdür, şəhidlərimiz bugün bizə bir arada deyirlər. Onların ruhları buradadırlar. Onların ruhları həmişə bizimlədir. Onlar günahlarını dəkməyinə baxmayaraq, onlar canlı olaraq həmişə nəzarət edilmirlər. Bunlardan yanaşı qazilərimiz. Qazilərimiz də canlı şahidlərimizdir. Onlar sağlamlıqlarını itirdik. Bugünkü günün yaranmasını çox fədakarlıqla göstərdik. Onlarla bərabər iştirakçılarımız da bizə bu günü yaşadan bu şəhidlərimiz əlbəttə unudulmamalıdır, onları yad olunmalıdır. Onları yad eləmək hər oğlun üçündür. Bu oğulları yaxşı ki, həyat yaradır. Var, onları Allah qorusun. Çünki dəyər verir, dəyərləndirər, dəyərli insanlar nə qədər çox olsa o qədər yaxşıdır. Bugün bizi buraya bir yerə yığan bu evlatlarımızdır. Bu evlatlar ki, hansı ki, haqq yoluna çıxdılar, Azərbaycanın tapdalanmış hər nəyi varsa onları qismən də olsa qaldırdılar. Səbəb ki, aradan dəyərləndirənlər, qiymət verənlər, var olsunlar, hər birinə minnətdarım, təşəkkür edirəm. Sağ olun. Qoy bayramımızın təyirəyəm. Əziz şəhid ailələri, əziz qazilər, əziz veteranlar, əziz tədbir iştirakçıları, hər birinizə xoş gördük. Mən baş leytenant Hüseyin Vahşən Əvraz oğlunun atasıyam. Mən öz növbəmdə demək istəyirəm ki, hər kəs şəhidin haqqında atsa da olsa, bir iş görürsə də Allah hər birinizə kömək olsun. O cümlədən də Manya xanım böyük bir işin qol qoyu, həmin işi görür. Allah canınızı can sağlar olsun, Allah işinizi oradan gələsin. Arzu eləyərdim ki, şəhid ailələrinin haqqında, şəhidlərimizin haqqında, qazilərimizin haqqında neçə-neçə belə yazılarınız olar. Gələcəkdə inşallah tərəqqinizi görək sizi həmişə. Allah köməyinizdə olsun. Allah qazilərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlar versin. Şəhidlərimizə Allah rəhmət eləsin. Bugün hal-hazırda sərhəddə olan balalarımıza Allah can sağlığı versin ki, onlar qollarına qüvvət olsun onların. Sağ olun, Allah köməyinizdə olsun. Hörmətli şəhid ailələri, hörmətli tədbir iştirakçıları, hərbiçilər, Allah sizləri qorusun. Mən Qasım antiterror şəhidi, Qasım Nicadın atasıyam. Mani xanım, təşəkkür edirəm. Allah şəhidinə, dövlətinə, millətinə hörmət qoyan hər kəsi var eləsin. Çox sağ olun. Həqiqətən də əziyyət çəksin, telefon vasitəsilə əlaqə saxlamışıq sizdən. Toğuza xoş gəlibsiniz.
əməkdaşlarınızla, yoldaşlarınız hər birinizə təşəkkür edirəm. Allah dövlətimizi qorusun, vətənimizi qorusun, vətən sağ olsun. Təşəkkür edirəm bir də. Mən də öz növbəmdə şəhid ailələrinin, qazilərin və tədbirçilərinin hamısına xoş gəldin deyirəm. Qiymətli vaxtınızı aydınlığı üçün hamınıza minnətdaram. İlk öncə Maniyə xanım sizlərə, Şahin müəllim sizlərə, Bəxil müəllim sizlərə minnətdaram ki, siz bu kitabın ərsiyə gəlməsində böyük əziyyətiniz, böyük zəhmətiniz var. Bu kitab bir şəhid ailələri üçün elə bir kitab deyil ki, yəni bu kitab gələcək üçün, gələcək nəsil üçün bir tövhədir. Biz bugün varıqsa, sabah yoxdur. Amma bu kitab oxunacaq, dillər əzbər olacaq, şəhidlərimiz yaşayacaq. Fahişədən qırağa çıxaraq, il öncə bir il keçmiş, iş başındaydım və mənə zəng gəldi, telefonu açdım, özünü təqdim etdi ki, bəs sizinlə rahat eləyən şairə Maniyə Səxavət qızıdır. Dedim, çox gözəl. Bizim haradasa 30 dəqiqə ərzində söhbətimiz əsnasında bu xanımın şəhidlərə nə qədər, nə dərəcədə qiymət verdiyini mən anladım. Və müəyyən müddət keçdikdən sonra mən yaxanımla əlaqə saxladım. Dedi, ata, xahiş edirəm, hövsələl olun, səbirli olun, vaxt gələcək, mən sizləri sevindirəcəm. Və bugün bizim sevinçli günümüzdür. Evlatlarımızın adına olan vətən fədailəri, Tovuz şəhidlərinin kitabı ərsiyə gəlmişdir. Və bir daha hər üçümüzə minnətdarlığımı bildirirəm, sizə çox sağ olun deyirəm və bundan sonra da işlərinizin daha da geniş fürsət almağını arzulayıram.